Natiq müəllim, buyurun, sizin fikriniz. Əslində Ermənistanda bugün nə baş verirsə, siyasi bəyanatlar olsun, hansısa çıxışlar olsun, daxili rəqabət olsun, hamısı seçki hesablanır. Gələn ilin iyun ayında Ermənistan üçün kifayət qədər ciddi bir sınaq olacaq bu və Paşinyanın komandası və özü bu seçkilərə sülh yoxsa müharibə şüarı ilə gedir. Və bütün atdığı addımların da üst-üstə toplasaq elə sülhə doğru aparan yolda gələn dividendləri erməni cəmiyyətdə izah etməyə çalışır. Mənə elə gəlir ki, heç də təsadüfi deyil 26-cı ildə seçkilərdən çox güman ki, bir neçə həftə və yaxud da bir ay öncə, 2 ay öncə bu layihənin reallaşmasına başlanması da seçkilərə yönəlik bir mesaj olacaq. Bundan başqa mayın əvvəlində bilirsiniz ki, bir böyük tədbir olacaq. Avropa siyasi bir camiasının bir tədbiri olacaq İrəvanda. Onun da seçkilərə hesablandığını düşünürəm. Azərbaycanın jestləri, bugünə qədər atılan addımlar, Azərbaycan üzərindən keçən tranzit yüklərin Ermənistana çatdırılması, bütün bunlar Ermənistan cəmiyyətinə açıq şəkildə alternativləri göstərir. Yəni, əgər doğrudan da sülh yolunda addımlayacaqsınızsa Ermənistan olaraq, Ermənistan müəyyən dividendlər qazanacaq. Həm bugünə qədər özünün bahis olduğu siyasi və iqtisadi dalandan çıxacaq və yavaş-yavaş dünya iqtisadiyyatına da, bölgəsəl iqtisadiyyata da inteqrasiya olunacaq və yaxud da məğlubiyyət olsa, Paşinyan dəstəsi, komandası və yaxud da onun xətti məğlub olsa, Ermənistanın nələr gözləyəcəyini Paşinyan bugün hamıdan çox öz cəmiyyətinə daha yaxşı izah eləyə bilər. Və bugün köhnə prezidentlərlə, eks-prezidentlərlə söz davası, bütün bunlar gələcək seçkilərə hesablanıb. Və mən düşünürəm ki, Zəngəzur dəhlizinin açılması daha erkən ola bilər. Əgər Paşinyan iyun ayında qalib gəlsə seçkilərdə və hökuməti formalaşdıra bilsə, daha tez bu yolun açılması mümkündür. Çünki mən həmkarlarla razıyam ki, bu Ermənistan üçün tarixi bir fürsət yaradır. Tarixi bir şans yaradır və iqtisadi dalandan çıxmaq üçün bu tarixi fürsəti dəyərləndirməsə, gələcəkdə daha böyük problemlərlə qarşılaşacağı aydın məsələdir. Və bu layihələrin ümumiyyətlə həm istəyir Tramp yolu olsun, Zəngəzur dəhlizi və yaxud da digər iqtisadi məsələlər olsun, bu həm də Ermənistanın təhlükəsizlik çətiri axtarışının bir təzahürüdür. Ermənistan doğrudan da təhlükəsizlik çətiri ilə bağlı ciddi problemlərlə üzbəüz qalıb. Obrazı desək, Rusiya çətiri işləmir və yaxud da işləmədiyini özləri söyləyirlər. Yeni hansısa bir formatlarda istəyir qərblə və başqa ölkələrlə hansısa hərbi ittifaqların qurulması mümkün deyil. Yeganə təhlükəsizlik çətiri iqtisadi layihələr vasitəsilə Ermənistanın gələcəyi ilə bağlı zəmanət almaq və nə qədər qəribə səslənsə də erməni cəmiyyəti də gec-tez buna çatacaq. Regionda Ermənistan üçün təhlükəsizlik çətirini verə biləcək 2 ölkə var. Biri Türkiyədir, biri də Azərbaycan. Natiq müəllim, sizin fikriniz, Zəngəzur dəhlizi, yenə deyirəm də, çox kiçik bir məsafədir, 44 kilometr, amma bu 44 kilometr həm Cənubi Qafqazın, həm Mərkəzi Asiyanın və bəlkə də bir geniş anlamda Avrasiya məkanında bir iz buraxacaq bir layihə ola bilər. Bu layihənin bu formatda reallaşdırılması perspektivlərini necə dəyərləndirirsiniz? Əslində, tarix bizə çox şey öyrədir və tarixdə coğrafiya dəyişməz olduğu kimi, tarixdən gələn, belə deyək də, dalğalar da çox zəif, çox zaman dəyişmir. Karvan yollarına kimlər nəzarət edibsə tarix boyu, həmin ölkələrin də həmişə çox ciddi dividendləri olub. Eyni şey Amerika Birləşmiş Ştatlarına da aiddir. Yəni, Azərbaycanın da maraqları çərçivəsində bu addımlar atılırsa və Cənubi Qafqazda bu yolla möhkəmlənməyə nail olursa, Amerika Birləşmiş Ştatları təbii ki, bu fürsəti qaçırtmazdı, necə ki, qaçırtmadı və regionda, belə deyək də, ən azı bir 200 illik oturuşmuş bir formatın dəyişməsini biz gözümüzlə görürük və bugün bu həyatda biz bunu yaşayırıq. Ona görə də Zəngəzur dəhlizinin əhəmiyyəti gələcəkdə həm Şərq-Qərb dəhlizinin bir tərkib hissəsi olmaqla yanaşı, Orta Asiya resurslarının qərb ölkələrinə daşınmasının Amerika nəzarəti vasitəsilə həyata keçirilməsinə nail olacaq Amerika və bu da onların həm siyasi, həm iqtisadi maraqlarına uyğundur. Bilirsiniz ki, 21-ci əsr artıq həm nadir metalların əsridir, həm uran getdikcə daha böyük əhəmiyyətə malik olur. Çünki çox yaxın zamanlarda belə inqilabi texnologiyaların, atom elektrik stansiyalarının inşasında gündəmə gələcəyi gözlənilir. Yəni, lokal və çox kiçik atom elektrik stansiyalarının daha geniş yayılmasının şahidi olacaq. Yəni, bir böyük yük maşını boyda
atom elektrik stansiyalarının bir şəhərlərin elektrik enerjisini verməsinə doğru irəliləyirik. Yaxın bir neçə ildə artıq buna nail olacaq və urana tələbat getdikcə artacaq. Və Qazaxıstanda uran yataqlarının həddindən artıq çox olması və onun işlənməsi, daşınması bütün qərb ölkələri üçün, qərb bazarlarına daşınması çox böyük əhəmiyyətlidir və Zəngəzur dəhlizi burada çox belə əhəmiyyətli rol oynaya bilər. Və bayaqki sualınıza qayıtsaq, Ermənistanla bağlı sualınıza da qayıtsaq, Ermənistana gələcəkdə Azərbaycan vasitəsilə, yəni həmin koridor vasitəsilə təbii qazın, neft məhsullarının və yaxud da elektrik enerjisinin verilməsi mənə elə gəlir ki, daha rahat və asan həyata keçiriləcək bir layihə olacaq. Bəzi infrastruktur da var, onların yenilənməsinə ehtiyac var. Ermənistanın qaza olan tələbatı təqribən 1.8 milyard kub metrdir. Onun 80%-nə yaxınını Rusiyadan alır, 20%-ə yaxın İran təmin eləyir. Amma Rusiyadan bu qədər asılılıq da Ermənistan üçün əlavə problemlər yaradır. Ona görə təqribən 400 milyon kub metrəyə yaxın erməni mətbuatında da bu məlumatlar getmişdi. Gələcəkdə Azərbaycandan qaz alınması mümkündür. Bu Azərbaycan üçün böyük bir həcm deyil. Bunu təmin etmək mümkündür. Həm də əlaqələrin qurulmasında, qarşılıqlı ticarət əlaqələrinin qurulmasında kifayət qədər Azərbaycan və Ermənistana bir müəyyən təsir rıçaqlarının yaradılmasına da kömək olacaq. O cümlədən neft məhsullarının verilməsi, o cümlədən elektrik enerjisinin mübadiləsinin həyata keçirilməsi. Bizdən nə qədər çox alsalar, bizdən nə qədər asılı olur. Tamamilə doğrudur. Hətta elektrik enerjisində başqa bir məsələ də var. Azərbaycan, Gürcüstan və Türkiyənin bir şəbəkəsi artıq qurulub. Və bu şəbəkədə gələcəkdə Ermənistanın da iştirak etməsi və Ermənistanın da bir arzusu, istəyi də var ki, Qara dəniz dibindən çəkiləcək elektrik enerjisi kabellərini Avropaya, Rumuniyaya qədər uzanacaq kabellərdə Ermənistanın da iştirak etməsi həvəsi. Bütün bunlar kompleks şəkildə dəyərləndirir. Yəni, mən bir yerdə iştirak edirəm, başqa yerdə iştirak etmirəm məntiqi ilə Ermənistanda heç bir hökumət, heç bir hakimiyyət bundan sonra davrana bilməz. Çünki Ermənistan cəmiyyəti Paşinyanın dönəmində bir açığını desək ki, bir iqtisadi artım da yaşadılar. Və cəmiyyət də buna öyrəşdi. Bu da seçkilərdə çox ciddi rol olacaq. Ermənistanın ümumdaxili məhsulu 5.8%-ə yaxın artıb keçən il və bu ildə... Nəyə görə artıb olmadı? Bəli, Rusiyadan, sanksiyalardan yan keçməyə kömək edirlər, amma bu sadə erməni vətəndaşını o qədər də maraqlandırmır. O pul qazanır. Və Ermənistan bu pul qazanmasının daha yüksək xətlə getməsi seçkilərdə Paşinyana kömək eləyəcək. Onun komandasına məncə kömək eləyəcək. Natiq müəllim, Elxan mənim danışdıqca mənim bu müharibədən sonraki dövrlərdə Paşinyan hərəkətləri yadıma salıram. Biz həmin dövrdə müzakirələr aparanda deyirdik Paşinyan vurnuxur. İndi yenə vurnuxur. İndi bax bu Rusiya üçün bu seçki final döyüşü kimi qəbul edilib Ermənistan baş nazirinə zərbə endirilməsi ehtimalı varmı? Yəni, Rusiya Moldovada deyilirdi ki, Moldovada seçkilərə müdaxilə etməyə cəhd elədi və deyilirdi ki, alınmadı. Rumuniyada seçkilərlə bağlı deyirdilər. İndi Ermənistanda revanş götürə bilərmi? Rusiya bunu anladı nəhayət ki, istənilən siyasi fiqur Rusiyapərəst və yaxud da Ruspərəst görsənirsə erməni cəmiyyətində, o səs qazanmır. Müxtəlif başqa üsullarla, seçki üsulu olmadan alternativ və zoraki üsullarla hakimiyyəti ələ keçirməyə cəhd eləyə bilər. Amma seçki yolu ilə Ermənistanda artıq ictimai rəy də elə formalaşıb ki, Rusiyapərəst damğası alan və yaxud da adı alan heç bir şəxsin seçki yolu ilə, yəni sandıqda qalib gəlmə şansı çox aşağıdır. 20%, bəlkə də 15% elektorat onu dəstəkləyə bilər. Amma seçkidə qalib gəlmə şansı yoxdur və Moskva bunu anlayır. Yəni, Moskvanın əlində elə bir fiqur, qalib gəlməsi mümkün olan bir fiqur olsaydı, çoxdan çox ciddi hərəkətə keçərdilər. Mənə gəlir ki, Moskva taktikasını da dəyişib. O Paşinyanın, belə deyək, əgər başqa alternativlər yoxdursa, alınmırsa, hakimiyyətdə qalırsa, ondan istifadə edərək və yaxud da onun müxtəlif zəif nöqtələrini tutaraq birgə irəliləmək yolunu tutmaqda israrlıdır. Məncə, bugün Rusiyanın taktikası ondan ibarətdir. İstənilən siyasi partiya, Karapetyan olsun, başqaları olsun, siyasi partiya Rusiya ilə assosiasiya olunursa, o səs yığmır. Paşinyandan radikalı isə və yaxud da Avropa yönümlü isə Moskvaya heç sərf eləmir. Yəni, Paşinyanın alternativi seçkilərdə daha çox qərb yönümlü ola bilər. Və o da daha çox qərb yönümlü olduğuna görə Moskvanın bütün planlarına heç cür uyğun gələ bilməz. Ona görə də bu nöqteyi nəzərdən mənə elə gəlir ki, alternativlər olmasa və seçkilərdə qalib gəlməsinin
hansısa ruspərəst qüvvənin mümkünsüzlüyünü anladıqdan sonra Paşinyanla daha rahat şəkildə yola davam etməyin yollarını axtaracaqlar. Açığın deyim ki, Paşinyan da Rusiya üçün belə demək ki, həddindən çox problem yaradır. Bu da doğru deyil. Yəni, ticarət dövriyyələri təqribən 7 dəfə artıb son 4 ildə. Düzdür, bu sanksiyalardan yan keçməyin ciddi rolu olub. Amma bundan ki, imtina eləməyib, buna ki, maneçilik yaratmayıb. Bəli, Paşinyan. Və yaxud da söylədiyinə baxmayaraq, hansı formatdan geri durub ki, Ermənistan? Heç KTMT-dən də çıxmayıb. Sadəcə öz fəaliyyətini dondurub. Avrasiya İttifaqında var, MDB-də var, KTMT-də var. Yəni siz demək istəyirsiniz ki, Paşinyan Rusiya üçün ən pis variant deyil. Bəli, əlbəttə. Çünki Rusiya düşünür ki, ən pis variant Paşinyanı uda biləcək qüvvə daha çox qərb yönümlü olacaq. Daha çox qərb yönümlü qüvvə ilə işləmək daha çətin olacaq. Arxasında Alen Simonyan daha sərt mövqeylə çıxış edir. Və Rusiya anlayır ki, Paşinyan bir də getsə, qabağa Alen Simonyan Çünki başqa alternativ, Rusiyaya daha yaxın olan alternativin seçkidə şansı yoxdur. Bunu Moskva anladı. Amma Moskvanın da xasiyyətini, davranışlarını, instinktlərini bilirik. Başqa yollarla Ermənistanda hakimiyyəti, belə deyək də, ələ keçirtməyə və yaxud da hansısa bir formada öz adamlarını orada otuzdurmaq cəhdləri ola bilərmi? Ola bilər. Yəni, bu ehtimal həmişə var. Natiq müəllim, sizin fikriniz, sonra Rizvan müəllim, siz mümkünsə qısa, çünki son dəqiqələrdir. Azərbaycan davranışı. Azərbaycan, belə deyək də, seçkilərə az qaldıqca açıq şəkildə təbii ki, Paşinyanın və onun komandasını dəstəkləməkdən çəkinməlidir. Bu aydın məsələdir. Seçkilərə az qaldıqca hansısa bir açıq bəyanatlarla olması mümkün də deyil, doğru da olmazdı. Amma əməllər, atılan addımlar zaten Paşinyan və komandasının doğru yolda olduğunu erməni cəmiyyətinə sübut eləmək üçün lazımdır. Yəni, bizim üçün yox. Erməni cəmiyyəti özü qərar verməlidir ki, hansı formada bu işlər davam etdirilsin və Azərbaycanın atdığı siyasi addımlar da, mənə elə gəlir ki, iqtisadi addımlar da bu yöndə dolayısıyla elə Paşinyana dəstək